Piramida sxemləri, Ponzi sxemlər, bunlar hamısı maliyyə fırıldaqlarıdır. Belə şeylərə inanmayın. Piramida sxemlərini pərdələmək üçün ki, bu piramida sxem deyil. Yalancı məhsullar təklif edirlər, yalancı xidmətlər təklif edirlər. Sən məndən ilkin olaraq 500 manatlıq məhsul almalısan. Hə, aldım. Sonra 5 nəfər cəlb eləməz. Həmin adamlar da gəlib məhsulun maliyyə dəyəri əslində həddindən artıq aşağıdır, amma o məhsulu baha qiymətlərə satırlar. Məqsəd orada məhsuldan gələn gəlir deyil. Məqsəd ora insanları cəlb eləməkdir. Sən nə qədər adam çox cəlb eləsən, bir qədər o piramidanın başında dayanan insanlar çox qədirlidir. İndi təzə bir məsələ çıxıb. Kruiz xidmətləri. Sən bu kruizdə kupon alırsan, nə bilim həmin kruizdən kupon alandan sonra özündən bir 5 nəfər gətirirsən. Həmin o 5 nəfər sən onları da cəlb edirsən. Sənə oradan müəyyən güzəştlər tətbiq olunur. Ay kişi, kruizə getmək istəyirsən, gəlirsən tur şirkətlə müqavilə bağlayırsan. Hətta kreditə də verirlər kruiz şirkət xidmətlərini. Gedirsən kruizə də. Bunun üçün sən gərək həm özün pul ödəyirsən, hər ay pul ödəyirsən. Özündən neçə nəfər adam daşıyıb gətirirsən ora. Sən bunu başa düş ki, bu piramida sxemidir. Bu piramida sxemində nə vaxtsa dağılacaq. Sən qoyduğun pullar da batacaq. Sən özün gətirdiyin adamlar da səndən sabah yapışacaqlar ki, mən getdim bu sistemə caladım, mənim pulumu qaytar. Bu nə vaxtsa çökməlidir. Belə şeylərə inanmayın. İkincisi, bu həmin o kruiz xidməti. Azərbaycanda qeydiyyatı olmayan bir şirkət. Var qeydiyyatı? Yoxdur belə bir şey. Amerikada oturublar, Amerikada qeydiyyatdan keçmiş bir şirkətdir. İnsanları belə aldadırlar. Aldanmayın yoldaşlar. Bunlar hamısı piramidadır. Sənin pulunun hesabına o birislərin faizini verir. O səndən sonra gələnlər sənin pulunu verir. Belə piramida yaranır. Başda oturan nə vaxt o pulu götürüb çıxsa getsə hamınız aldadılacaqsınız. Bunun hamısı bu həm dələduzluqdur, həm də qanunsuz sahibkarlıqdır faktiki olaraq. Ona görə aldanmayın yoldaşlar. Belə şeylərdən qaçın, uzaqlaşın. Sonra gedəcək sui mühafizə orqanlarına ki, bəs məni aldadıblar. Faktiki həmin adam yurisdiksiyası Amerikadadır. Heç nə pulunuzu ala bilməyəcəksiniz, nə də o cəlb elədiyiniz adamların əlindən qutara bilməyəcəksiniz.